Zaqatalada 28 yaşlı kişi keçmiş hayat yoldaşının boğazını kəsib. Hadisə akşam saatlerinde Zaqatala şehri ərazisində baş verib. Rayonun Aşağı Tala kənd sakini 28 yaşlı Həmzə Həmzəyev, şəxsi münasibətlər zəminində keçmiş hayat yoldaşı Qumru Balayevanın boğaz nayihəsinə şüşə parçası ilə iki yerdən xəsarət yetirib. Qumru Balayeva Zaqatala rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib. Vəziyyətinin orta stabil olduğu bildirilir. Faktla bağlı Zaqatala rayon polis şöbəsində araşdırma aparılır.